Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən il noyabrın 9-unda qətl törətdiyi üçün həbs edilən meyxanaçı Rəşad Dağlı barəsində seçilmiş 4 aylık həbs qəti imkan tədbirinin başa çatmasına bir neçə gün qalıb. Biqaz Qafqaz İnfo istinadən xəbər verir ki, yaxın günlərdə onun barəsindəki istintaqın tamamlanacağı və işin məhkəmə baxışına veriləcəyi gözlənilir. Məsələ ilə bağlı meyxanaçının vəkili Behruz Xıdrovla əlaqə saxlanılsa da, heç bir açıqlama vermək istəmədiyini bildirib. Baş prokurorluğun mətbuat xidmətindən qeyd olunub ki, hazırda ibtidai istintaq davam etdirilir və digər xüsusatlar üzrə əlavə məlumat veriləcək. Qaradağ rayon məhkəməsindən isə Rəşad Dağlının həbs müddətinin uzadılması ilə bağlı məhkəməyə hər hansı təqdimatın daxil olmadığı deyilib. Hatırladık ki, Rəşad Dağlının qətl törətməsi cəmiyyətdə böyük rezonans doğurmuşdu. Tanınmış meyxanaçı 2022-ci il noyabrın 9-unda Bakıdakı toy məclisindən çıxandan sonra komşusu İskəndər Mehdiyev ilə aralarındakı mübahisəyə aydınlıq gətirmək üçün öz maşını ilə onu evdən götürüb Lökbatan dairəsi yaxınlığına aparmışdı. Maşınında onu 14 bıçaq zərbəsi ilə qətlə yetirdikdən sonra aşağı atmış və polis bölməsinə gedərək təslim olmuşdu. Qeyd edək ki, hadisə baş verən zaman İskəndər Mehdiyev 2 həftədir ki, həbsdən çıxınmış. O, narkotik ticarətinə görə əvvəllər dəfələrlə həbs həyatı yaşayıb. 43 yaşlı Mehdiyev digər məşhur meyxanaçı Ələkbər Yasamanlının qohumudur. Rəşad Dağlının barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti martın 9-unda başa çatır.